Konağımız, dostumuz İlkin Həsəni. Sizi kim çağırıb bura? Yaxşı bayraq qardaş. Sən sonradan görənlərdənsən. Ortanı tutmaq istəyirəm, ortanı tutmaq istəyirəm. Buyur, tələsmirik. Bu yaşıl pəncəklə spartin sənin içində var yoxsa yox? Təbii ki var. Sən necə adamsan? Sən deyərim demə. O metroda Qara Qarayevlə bağlı musiqi səslənirdi. Nə əcəb siz Qara Qarayevlə bağlı bir şey fikirləşmirdiniz? Yəni həqiqətənmi İlkin Həsənin içərisində bir şəmi var? Bu da sizin tanıdığınız İlkin. Bu qədər sevilən komanda, bu qədər tanınan komanda Bozbaş Pictures. Niyə dağıldı? Xahiş edirəm düzün denən. Uğur əldə etdiyiniz layihələr digər aktyorların uğuru idi. Bu günə kimi utanmamışdınızsa bu sualdan sonra utandım. Özünüz tək olandan sonra niyə heç bir uğurlu layihə eləyənmədiniz? Cavab verdi qardaş. Vay vay. Sən niyə bir dəqiqə bayıra çıxsan? Ya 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 xahiş edirəm. Yüngülvari belə belə biraz belə. Bəli, bəli. Toylarınızda la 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 la. Tam mahir aktyor deyilsiniz. Eləmi qadan alım. Ay qardaş, elə demək istəmir. Sən nə istəyirsən? Yox, heç yox. Qardaş, sənə yorğan döşə götürək, uzan orada özün. Rahatladın qardaş. Yox, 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 acə. Yox, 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 yox. Gəlin uzatmayaq. Elə qırmızını göstərin əyləşin. Küstüyə bu. Çox sağ olun. Özünüzə yaxşı baxın. Heç yox. Sarafat bir yana. Şənbə günü saat 20-də Xəzərdə. Baş sponsor Premium Bank. Xüsusi sponsorlar Bizon, Montana Restoranı, Green Home Construction, Şərəf Konsept.